Salam əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. 16 fevral 2021-ci tarixdə biz Beyləqanaoyunun Təzəkənd kəndindəyik. Həmin bu kəndin şəhidlərindən də biri Vəliyev Elnur Mirsiyab oğlu 2020-ci il tarixdə 2-ci Qarabağ döyüşlərində iştirak edərkən vətəni üçün, torpağı üçün candan keçərək Kəlbəcər Murov istiqamətində 28 fevral 2020-ci il tarixdə şəhid olub. Biz bugünkü gündə şəhidimizin evindəyik və ailə üzvlərlə tanış olaq. Hər vaxtınız xeyir olsun. Özünüzü təqdim edərdiniz. Vəliyev Zeynəb, Vəliyev Elnurun anası. Demək olar ki, 90-cı ildə məli biz çoxlu şəhid verdik. İndi də bizim torpaqlarımız 30 ildir ki, erməni işğal altındaydı. Cənab İlham Əliyevin sayəsində güclü ordumuzun nəticəsində qeyrətli oğlanlarımızın İgid oğlanlarımızın qüdrətli nəticəsində torpaqlarımız azad edildi. Demək olar ki, sentyabr ayının ilk günləri onun qələbənin ilk günləri addımları atılırdı. Noyabr ayının 8-də qələbə çaldığımız gün oldu. Hətta Şuşanın alındığı gün Azərbaycan bayrağı Şuşada dalğalandığı bir gündür. Onu Noyabr isə zəfər günümüzdür. 44 günlük müharibə ərəfəsində 44 günlük müharibə ərəfəsində çoxlu şəhid verdik. Bu şəhidlərdən də bizim Təzəkənd kəndimizdən 11 dənə igid oğlumuz şəhid Azərbaycanın bütövlüyü uğrunda canlarını qurban verdilər. Bunlardan da biri Elnur Vəliyevdir. Elnur Vəliyevin haqqında danışdıqsa bitməz. Elnur çox geniş vətənpərvər, geniş ürəkli, qürurlu, dosta sədaqətli, vətənpərvərlik, hara kimi desən, o cür bir uşaq idi. Elə bilginə ki, bu şəhid verdik düzdür. Bu üçün valideynlər üçün çətindir. Ona görə çətindir ki, bir gözü ağlayır, bir gözü gülür. O alınan torpaqlarımızın şəhidlərin qanı bahasına alındı. Bu biraz bizə təsəlli verir ki, nə yaxşı ki torpaqlarımız azad olundu. Bu bizə yüngüllük gətirir, təskinlik gətirir. Demək olar ki, yerdə olan bütün Azərbaycan xalqından mənim demək istədiyim söz budur ki, həmişə şəhidlər diqqət mərkəzində olsun. Həmişə şəhidləri bir uca zirvədə necə lazımdır, o cür qiymətləndirilsin. Şəhidlərimizə rəhmət, cənnət, qazilərimizə can sağlığı, yaralarımıza şəfa diləyirəm. Var olsun Azərbaycan. Çox sağ olun, minnətdaram anam. Gördüyünüz kimi, əziz izləyicilərimiz, şəhid Elnur qardaşımızın özünə aid hərbi geyimləri. Gördüyünüz bütün bu əşyalar komplekt şəhidimizin özünə məxsusdur. Allah rəhmət eləsin. Bunun siz özünüzü təqdim edərdiniz. Mən şəhid Vəliyev Elnuru qardaşıyam. Başda bu kanalın nədir? Kanalın sahibidir, redaktorudur. Hamısına təşəkkürümü bildirirəm ki, bizim bu şəhidlərlə maraqlanırsınız. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün qazilərimizə şəfa versin. Allah bütün ordumuza güc, qüvvət versin. Mən qardaşımla fəxr edirəm ki, Elnur 2-ci Qarabağ döyüşündə fəxrlə şəhid oldu. Şəhidlik zirvəsi ən böyük zirvədir. O, hər insan o zirvəyə ucala bilmir. Bir tərəfdən də gözümüz ağlasa da, bir tərəfdən də gözümüz gülür. Yəni ki, şəhid versək də yenə də Qarabağı azad elədik, torpaqlarımızı azad elədik o mənfi düşmənlərdən. Nə qədər olsa belə yenə də biz mən bir qardaşım yox, 2783 şəhid qardaşım və şəhid bacım itirmişəm elə bil ki. Çox sağ olun, minnətdarım. Rəhmət eləsin. Amin Allah. Cəmi şəhidlərimizə Allahdan rəhmət eləyirik. Buyurun, siz özünüzü təqdim edərdiniz. Mən Vəliyev Elçin
Şəhid Vəliyev Elnur Dayısıyam. Elnur hərbi xidməti başa vurduqdan sonra o vətən, onun vətən sevgisi həqiqi müddətdən artıq xidmətə çağırdı. Elnur vətənpərvər uşaqlıqdan çox vətənpərvər olmuşdu. O həməşə narahat idi ki, torpağımız işğal altındadır, şəhidlərimiz var, torpaq azad olmalıdır. Müharibə başlayandan sonra Elnur Mürov yüksəliyində şəhid oldu. Mən ona sevinirəm ki, şəhidlik zirvəsinə Elnur elə Mürovun yüksəliyində yüksələ bildi. Bütün şəhidlərə rəhmət diləyirəm. Qazilərimizə can sağlığı, ordumuza yaşasın Azərbaycan ordusu. Çox sağ olun. Siz də sağ olun. Buyurun, siz özünüzü təqdim edərsiniz. Mən Elnurun bibisiyəm. Elnur çox yaxşı uşaq idi qadınım. Elnur anasına kömək idi, dayağı idi. Elnur çox uşaqlıqdan çox zəhmətkeş uşaq olur. Anasının kömək edirdi. Onlar atasız böyüyür. Elnurun atası olmuyor. Onu, o çox yaxşı uşaq idi, qurur uşaq idi. Vətənpərvər uşaq idi. Allah qazilərimizə can sağlığı, şəhidlərimizə rəhmət eləsin. Yerləri cənnət olsun, vətən sağ olsun qadın. Minnətdaram sizə və əziz dinləyicilərimiz, şəhid Elnur qardaşımızın dayısı nəvəsi cəmi şəhidlərimiz haqqında şeir deməsi. Özünü təqdim elə. Bu ana torpağın qolları üstə döyüşə döyüşə siz verdiniz can. Qışqırıb dediniz axır nəfəsdə. Biz öləksən yaşı ey Azərbaycan. Ruhlar oyaq qalar, dura keşikdə. Ucalıb Allaha çatan şəhidlər. Dayım layla istər torpaq beşikdə. Əbədi olaraq yatan şəhidlər. Qanla suladınız susuz torpağı, bu xəbər bu həsrət olsa da acı. Sizin başınızda qeyrət papağı, oldanız vətənin başının tacı. Şəhiddir, sübutdur, hər daya hər dağ, siz tarix yazdınız səzə şəhidlər. Bütün Azərbaycan, azad Qarabağ, hər zaman borcluyuq sizə şəhidlər. Zəfər görməmişik bu səfər kimi, üçrəngli bayrağı yerləsin kürək. Şəhidin adları qızıl zər kimi, qızıl hərflərlə yazılsın gərək. Bu şeiri babam yazıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yerləri cənnət olsun. Öz adın da deyir. Nübar. Mənim adım Nübardır. Çox sağ ol Nübar valla. Və sağ olsun şeiri yazan şəhidimizin dayısından minnətdarıq ki, yəni şəhidlərimiz haqqında belə gözəl şeir yazıb. Və biz bugünkü gündə Elnur qardaşımızın evində də, yəni 1-ci Qarabağ döyüşçüsü Nizam müəllim var. Buyurun, özünüzü təqdim edərdiniz. 1-ci Qarabağ müharibəsinin qazisi Allah verdiyi Nizami Bəhlloğlu. Görün, bizim körpələrimiz şəhidlərimizə verdiyi dəyərə baxın. Bu körpə tarix yazır. Bu körpənin gözləri müharibəni gördü. Bu ömrü boyu bu bizim evladımız, gələcək bu gözəl nəvəmiz gələcəyi idarə edən qəlbi sağ körpələrimiz dayısı üçün, dayısı nəvəsbə, dayısı üçün dediyi şeir onun qəlbində yazıldı, ürəyində yazıldı. Bəli. Vəliyev Elnur ən böyük yüksəklik olan 3724 metr dəniz səviyyəsindən yüksəkdə olan Mürov dağı uğrunda gedən döyüşlərdə şəhid oldu. Yüksəldi, Mürov dağı kimi göylərə yüksəldi. Bəli, Elnur öz bir damla qızıl qanı ilə Azərbaycanımızın bayrağını, gerbini, himnini, namusunu, qeyrətini göylərə yüksəltdi. Elnur bir damla qanı ilə öz tarixini və Azərbaycan xalqının qızıl tarixini yazdı.
Həmin o qızıl tarixə dəyər verən bu gələcək nəsillərimiz də ürəkdən səslənir. Və mən birə deyərdim ki, xahiş eləyərəm, mənim əzizlərim, şəhidlər ölmür, şəhidlər Allahın evinə köçür. Azərbaycan xalqımızın, vətənimizin azadlığı uğrunda gedən döyüşlərdə şəhid olan hər bir şəhidimizin qarşısında baş əyirik. Şəhidlər ölmür. Şəhidlər Allahın evinə köçür. Elnur öz bir damla qanı ilə tarixi yazdı. Anasından da, qardaşından da, qohum əqrabından da çox sevdiyi vətəni üçün şəhid oldu. O ölmədi. O tarix yazdı. Və tarixə qovuşdu. Və 3724 metr hündürlüyündə olan bir yüksəklikdə Allahın evinə yüksəldi. Bütün qəhrəmanlığı haqqında hərbi hissənin hər bir əskəri onun qəhrəmanlığı haqqında çox gözəl sözlər deyib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Və bunu da deyək ki, mənim əziz xalqım, bütün Azərbaycanımızın şəhidlərini qarşısında analarının əlindən öpüb, analarının, atalarının, qardaşlarının, bacılarının və qohum əqrabalarının qarşısında biz baş əyək. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölmür, ölmür, ölmür. Və çox sağ olun, əziz izləyicilərimiz. Biz bugünkü gündə Qarabağımızı azad elədik, torpaqlarımızı azad elədik və biz bugünkü gündə şəhid qardaşlarımıza və qazilərimizə borçluyuq. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Şəhid ailələrinə Allahdan səbir diləyirəm. Qazilərimizə Allahdan şəfa diləyirəm. Yerdə qalan Allah Azərbaycan ordusunu qorusun. Əsgərləri, zabit qardaşlarımızı qorusun. Və çox sağ olsun ki, cənab prezidentimiz İlham Əliyev cənabları üç rəngli Azərbaycan bayrağını dalğalandırdı. Noyabr ayının 8-2020-ci tarixdə şəhidlərimizin qanını yerdə qoymadı. Əziz izləyicilərimiz, sizinlə biz olaraq Vahid Dövlət TV kanalının xüsusi müxbiri Elşan Quliyev. Çox sağ olun.